Dövlətimizin başçısına sərgi haqqında məlumat verildi. Bildirildi ki, müxtəlif bölmələrdən ibarət sərginin NASTP Alfa hissəsində Pakistan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri, kosmos, radar, simsiz rabitə sistemləri, simulyatorlar, kibertexnologiyalar, informasiya texnologiyaları, proqram təminatı və süni intellekt sahələrində məhsullar nümayiş etdirilir. Bu bölmədə həmçinin NASTP, PSTP, təlim, sertifikatlaşdırma və aviasiya xidmətləri bölmələri yerləşir. NASTP özündə inkişaf etməkdə olan sistemlər və texnologiyalar institutu bir neçə imza təlim mərkəzini, eyni zamanda inkişaf edən texnologiyalar və sistemlər məktəbini birləşdirir. Sərginin NASTP Alfa hissəsində Aviasiya Universitetinin Milli Kiber Təhlükəsizlik Mərkəzi yerləşir. NASTP Aviasiya Akademiyası Milli Aerokosmik Elm və Texnologiya Parkının qabaqcıl layihəsi olmaqla dünya səviyyəli təlim institutu və uçuş təhlükəsizliyi və texniki xidmət üzrə təlimlər üçün regional mərkəzə çevrilmək niyyətindədir. Sərginin Alfa Texnogüşəsində isə istər startap, istərsə də yaradılmış biznes və ya müəssisələrlə bağlı maneəsiz və sərfəli iş sahəsi həlləri təqdim olunur.